Salyan rayonunun Yuxarı Xalat kəndində 255 hektar pambıq sahəsi əkilmişdir. Fermer Zeynalov Rəşad 19 hektar pambıq sahəsi əkmişdir. Fermer deyir ki, hər bir texniki qulluqlar edilir. Hal-hazırda 3-cü suvarmaya başlanıldı. Hər gün sahədə 15 işçi fəaliyyət göstərir. Sahələrdən gördüyümüz kimi hər bir aqrotexniki qulluqlar edilir. Bir fermerin ən azı 15 işçi çalışdırması, bu da 15 ailənin işlə təmin olunması deməkdir. Fermer Rəşad Zeynalov, deməli bu mən də 19 hektarlı sahədə pambıq əkmişəm və hal-hazırda pambıq gübrələnmə prosesi başa çatmışdır. Suvarma prosesləri gedir hal-hazırda və bu il biz pambıqdan 25-30 sentner məhsul gözləyirik.